çok kötü konuşuyorsun. Hep kötüler görüşe geliyor. Şu an ortasın ya. Kanaza seslerini yoktu diye başka halinde. Camaat yolu keçmək üçün ayaqlarını çırmalayıb belə keçirir. Sviftoforlar işləmir. Buna baxmayaraq, amma sürücülər bir-birinə yol verir də. Həm də həftə sonu olduğuna görə yolda maşın da azdır. Bu xanımlarsa yolu keçə bilməyən xanımlardır. Gözləyirlər ki, sel dayansın, yolu elə keçsinlər.
yolu keçə bilməyən vətəndaşlardır. Su doğrudan çox, həm axındı çoxdur, həm də ki, dərindir, belə deyim, səviyyəsi yüksəkdir deyə keçə bilmirlər yolu. Bayaqına baxanda suyun səviyyəsi azalıb. Bəli, xeyli azalıb.